kvartalə gəlir gəlib. Açıq rəqəmlə deyirəm. 84 min cəmi 2 dənə şirkətdən gəlir bu kəndə. Amma gəlin baxın, Heydər Əliyev adına parkda dayanmışıq. Bu parkın işıqları gecələr yanmır. Niyə? 3906 neçə manat. 4000-ə yaxın parkın işıqları borcu var. Bu gün buna nə icra nümayəndəsi, nə bələdiyyəsi, nə rayon icra hakimiyyəti hamısı göz yumurlar. Heç kim baxmır. Amma ortalığa çıxan da deyirlər elə oğullar olmalıdır. Bələdiyyə ümumiyyətlə nədir? Bələdiyyə hər 3 aydan bir kənd camaatı qarşısında hesabat verməlidir. Amma biz Təzəcə bələdiyyə üzvü olaraq girib hesabat istəyirik, onu bizə vermirlər. Bizi rayon rəhbəri istəmir. Niyə istəmir rayon rəhbəri? Çünki biz o səyahətləri istəyirik. Bizi adımızı müxalifətçi qoyurlar. Əgər bu günləri mən buranı istəyirəmsə, istəyirəmsə kəndin işıqları, parkın işıqları yansın, kəndin küçələri normal olsun. Kənddə kifayət qədər istiqlalar var ki, Şam ağacında, məsini əlində, görmüş Şam ağacındakı